Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Bugün çəkib təlimizəmiz həyətimiz Masazar qəsəbəsində, Masazar dairəsindən haradasa 1 kilometr ara məsəbəsi olan bir yerdə yerləşir, dəyərli izləyicilərimiz. Geniş gördüyünüz kimi küçəsi var, hər iki tərəfə geniş küçəsi var, dəyərli izləyicilər. Həyətimizin ümumi sahəsi, torpa sahəsi 1,1 sotdan ibarətdir. Rahat həyətinə bir maşın girir və artıq yerdə qalır. Qaza su işığı daim edir, kanalizasiya xətti dövlət kanalizasiya xəttinə qoşuludur. Gördüyünüz kimi həyətinin qapının girişində trapı da var, yağış sularının və maşın yuyarkən kanalizasiya axıdılması üçün. 2 mərtəbəli bir həyət evidir, tam mülkiyyətdir, ipotekaya yararlıdır. Qaza suyu daim edir. Məktəb yaxındır, Lasın məktəbə yaxındır. Almarket şəbəkələri fəaliyyət göstərir yaxınlığında, dəyərli izləyicilərimiz. Şosiklə görücü quraşdırılmışdır. Həyətimizdə, dəyərli izləyicilər, çox az, 5-6 ay yaşayış olub, müəyyən səbəblərdən satışa çıxarılmışdır. 2 mərtəbəli, 4 otaqlı bir həyət evidir. 3 otaq yuxarı mərtəbəsindədir, sancaq qoşaqsı, dəhliz və eyvanla ibarətdir. Belə bir gördüyünüz kimi əl damısı var. Burada böyük bir əl damısı var, dəyərli izləyicilərimiz. Böyük su ehtiyac çəni var. Əşyalı satır həyət evimiz, deyim ki, həm kombisi var, həm pütbünütkəsi var. Kürsülüdür, mərtəbələr arası kəmər atılıbdır, dəyərli izləyicilər. Gördüyünüz kimi, belə bir dəhlizi var. Girişdə belə bir əl damısı var, geniş. Ehtiyac əşyaların yığılması üçün. Əşyalı satılır, yalnız həyət evindən elektrik avadanlıqları götürüləcək, dəyərli izləyicilər. Kondisioneri, kombisi və pütbütkası evdə qalacaq. İsti sistemi kombidir. Bura oldu həyət evimizin mətbəxi. Normal ölçüdə mətbəxi var, dəyərli izləyicilər. Mebel yerinin divarı kafeldir. Burada belə bir zaldır. Haradasa 4-5 zalıdır. Gördüyünüz kimi bu kondisioner evdə qalacaq. Qalan elektrik avadanlıqları isə götürüləcək. Kombisi, kondisioner, pütbütkəsi evdə qalacaq. İndi sizlərə ikinci mətbəxdən tanış edirəm. Dəyərli izləyicilərimiz, çox gözəl bir, sakit bir yerdə yerləşir. Hündür bir yerdir, təmiz havası var, səfalı bir yerdə yerləşir. Dəyərli izləyicilərimiz, həyət evimiz. Gördüyünüz kimi belə bir geniş, normal ölçüdə dəhlizdir. Belə bir sancaq qoşasıdır. İkinci mərtəbəsində sancaq qoşasının lampası xarab olduğu üçün qaranlıq düşə bilər. Dəyərli izləyicilər, nəzərə alasınız. Burada oldu digər bir uşaq otağısı. Bura oldu geniş yataq otağısı, qonaq otağısı boyda yataq otağısı var, yəni böyük ölçüdədir. Gözəl, müasir üslubda yığılmış pənzərəli üslubdadır, pənzərləri var. Bura isə dəyərli izləyicilərimiz ikinci bir uşaq otağısıdır. Və bu otaqdan dəyərli izləyicilər, eyvana çıxışı var. Gördüyünüz kimi belə bir eyvan çıxışı var. Geniş bir yerdə yerləşir. Yəni açıqlı bir yerdə yerləşir. Çox gözəl havası var. Dəyərli izləyicilərimiz, start qiyməti 70.000 manatdan başlayır. Real alıcıya evə başdan sonra endirimə olacaq. Kanala abunə olub, bəyən şəxsi like etdiyiniz üçün və bizə dəstək olduğunuz üçün hər birinizə təşəkkür edirəm. Kanala daim olaraq izləyin ki, satışa çıxan həyət evləri və mənzillərdən, obyektlərdən xəbərdar olasınız. Sizin də satışda hər hansı bir daşınmaz əmlakınız varsa, bizimlə əlaqə saxlayıb, satışda vasitəçi ola bilərik. Sağ olun, bugünlük bu qədər.